Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nura Subinin oğlu Xosrov qəzaya düşüb. Bir az Qafqazinfo'ya istinadən xəbər verir ki, hadisə bir neçə gün əvvəl ABŞ-ın Kaliforniya ştatının Bakersfield şəhərində baş verib. O, San Francisco'dan Los Angeles'ə gələrkən qəza törədib. Belə ki, dostunun avtomobilinin sükanın arxasında əyləşən 25 yaşlı Xosrov idarəetməni itirib, nəticədə maşın 5 dəfə dövrə vurub. Qəza zamanı onun ağciyəri zədələnib, beyin travması alıb. Həkimlərin səyi nəticəsində sənətçinin oğlunun həyatını xilas etmək mümkün olub. Suri məlumatı təsdiqləyib. İfaçı övladının möcüzəvi şəkildə həyatda qaldığını bildirib. Bir ay dincəlməlidir. Şükürlər olsun, həkimlər vaxtında müdaxilə edib. Allah onu qoruyub. Hazırda vəziyyəti yaxşıdır. Qeyd edək ki, Xosrov uzun illərdir ABŞ-da yaşayır. O, Amazon şirkəti ilə əməkdaşlıq edib. Hazırda peşəkar kickboxing ilə məşğuldur. Eyni zamanda Delivery Güz şirkətinin rəhbəridir.